Bu gün Turizm Könüllüləri Təşkilatı İctimai Birliyi Bakı Konqres Mərkəzində keçirilən təsis konfransında ictimaiyyətə təqdim edilib. Tədbirdə Dövlət Turizm Agentliyi və tabeliyində olan qurumların əməkdaşları, eləcə də digər dövlət qurumlarının, gənclər təşkilatlarının, ali təhsil müəssisələrinin nümayəndələri iştirak ediblər. Konfrans çərçivəsində təşkilatın təsis olunma məqsədi, fəaliyyət istiqamətləri və gələcək fəaliyyət planı barədə məlumat verilib. Qonaqların diqqətinə çatdırılıb ki, təşkilatın məqsədi ictimai formada turistlərə yardımı təşkil etmək, bu istiqamətdə ali təhsil müəssisələri ilə əməkdaşlığı təşviq etmək, milli və beynəlxalq səviyyədə turizm sahəsi üzrə könüllü iştirakçılığın önəmini təbliğ etməkdir. Dövlət Turizm Agentliyinin aparat rəhbəri Kənan Qasımov tədbirdə çıxışında bildirib ki, Azərbaycan könüllü siyasətinin həyata keçirilməsi, könüllü fəaliyyətinin dəstəklənməsi ilə bağlı dünyada nümunəvi ölkələrdən biridir. Azərbaycanda könüllü fəaliyyəti ilə bağlı xeyli işlər görülür. Dövlət Turizm Agentliyi olaraq biz bu təşəbbüsləri dəstəkləyirik. Çox sevindirici haldır ki, Azərbaycanın turizm könüllülərinin bu gün təsis konfransı keçirildi və onlar rəsmi fəaliyyətə başladı. Turizmlə bağlı sənaye subyektləri var bunlar. Həm otellər, həm turizm şirkətləri, həm bələdçilik xidməti göstərən şirkətlər ki, onların da kifayət qədər gənc və savadlı perspektivli kadrlara ehtiyacı olur. Xüsusilə də biz regionlarda turizm könüllülərinin fəaliyyətinin dəstəklənməsini planlaşdırırıq ki, həmin prosesə onlar aktiv cəlb olunsunlar və regiondakı turizm müəssisələrində, eyni zamanda turizmlə bağlı baş verən tədbirlərdə yaxından iştirak eləsinlər ki, onların birbaşa gələcək karyerasına bu yaxından köməklik etmiş olsun. Dövlət Turizm Agentliyinin aparat rəhbəri Kənan Qasımov çıxışında turizm sahəsində könüllü fəaliyyətin gənclər üçün gələcək iş imkanları, karyera ilə bağlı biliklər əldə etməkdə mühüm rol oynayacağını bildirib. Qeyd edək ki, konfrans Azərbaycan Gənclər Fondu və Azərbaycan Respublikasının prezidenti yanında Vətəndaşlar Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin birgə təşkilatçılığı ilə həyata keçirilən könüllülük həftəsi çərçivəsində baş tutub. İlham Dostxan, Yenilik, Gündəlik bilgi paylaşımı üçün.